qədər ürək ağrısı ilə bu kağızı mən əlimə götürdüm ki, həqiqətən, mən bilmirəm hələ məsələnin altında nə yatır. Çox böyük təəssüfsizliklə, həqiqətən də. Bunun sənə heç bir adiyyəti yoxdur, Səkinə. Birbaşa gələn adamdan bağlıdır. Yenə deyirəm, mən bilmirəm altında nə yatır, nələr olubdur, amma mən belə məktubları oxuyanda ürəyim parçalanır. Hə. Yox, taleyini bilməsən bu məktub sənin üçün bir o qədər anlayma olmayacaq. Taleyini bildiyimə görə bu məktubun mənim üçün çox böyük anlamı var. Bu oxuyacam mən bunu sizə. Ancaq... Hə? Evet. Yox. İmzalı möhürlüdür. İmzalı möhürlüdür, bəli. Yəni, bilinir ki, xüsusi bir qurumdan... Talib Bey'in məsələdə belə üzündən bütün onun ağrıcısı hiss olundu. Direkt modun düşdü, türklə demişdi. Mənə dəhşətli gəlir də belə mənzərələr. Hə, belə mənzərələr mənə o qədər dəhşətli gəlir, qəbul eləyə bilmirəm. Çox dəhşətli gəlir. Gəlsin taleyini danışsın həm də. Tanıyaq o adamı və bu məktubun mahiyyətini də görəcəksiniz. Gəlin. Xoş gəldiniz. Səkinə xanım üçün gəlmisiniz. Buyurun. Keçin, keçin, əyləşin. Mikrofonu götürün zəhmət olmasa. Eşidirəm, zəhmətli. Xoş gəlmisiniz. Çox sağ olun. Təşəkkür edirəm gəldiyinizə görə. Sağ ol. Mən bilmirəm, sizlə danışıram, məni qəribə bir qəhər boğur. Bilmirəm niyə. Mənim başım çox əziyyətlər çəkib Xocalıdan çıxandan sonra. O qırğında da Xocalıdaydım. Ona görə əlim daha sayıb. Yaya kıçalarımı soyuqalmışdı burada. İndi özüm Sumqayıtda yaşayıram, bir göz otaq veriblər. Özüm pensiya alan, intihazı bir pensiya alan xanım lazımdır ki, mənə üstüda pensiyamızı qoyaq, dolanıq. Xanımından ayrılmışsan? Bəli, 2010-cu ildə. 2010-cu ildə. 2010-cu ildə. 2010-cu ildə. Üç övladın oldu. Üç övladım oldu. Ortancıl oğlum rəhmətə gedib. Allah rəhmət eləsin. Gedib Mingəçevirdə çimib, orada suya batıb ölüb. Suda batdı. Hə. İki oğlum var. İkisi də arasına ev veriblər ayrı-ayrı. Neçə ildə onları görmüşsünüz? 12 ildir. Səbəb var mı? Hə? Səbəbini bilmək olar yoxsa? Səbəb valla... İmtina elədilər məndə, mən qaldım çöldə. Ondan sonra da getdim, o məhsiyə yerləşdirdilər, orada qaldım. Yəni, bir ataya verilən kağızdan söhbət gedir burada. Oxuyacaq bunu. Mənə maraqlıdır ki, niyə imtina elədilər? Yəni, səbəbsiz yerəmi imtina oluna bilərmi, övlad valideynlərin imtina eləsən? Mən yoldaşımla arada şey oldu da, spor oldu. O spora görə də aralaşdıq. Mən də pencəyimi götdüm, çıxdım da. Kiyel olurdu. Evi verdiniz onlara? Ha. Ev sizin idi? Hökumətin idi. Hökumət vermişdi. Qaçqın olaraq vermişdi sizə. Verdiniz, çıxdınız. Bəli. Sonra? Sonra gəldim Bakıya. Bakıda məni yerləşdirdilər o məhsiyə. 2019-cu ildə mənə ev verdilər, bir göz otaq. Sumqayıtda. Sumqayıtda. Əgər dedilər kimlənsə evlənirsənsə da, birini tap evlən, iki gözlü verək. O da mən tap evlənə bilmədim, bir gözlü verdim. Mənim Xocalıda evim olub, İpək fabrikinin arxa tərəfində. Mən özüm Şuşada işləmişəm, avtobazada. Əvəz müəllim direktoruydu, o bizə çox köməkli elədi. Sağ olsun. Allah rəhmət eləsin, deyirlər.
rəhmətə gedib. Mən Turbazada qalırdım. Telestudiyanın altında. Bilirəm, bilirəm. İndi dağılıb onların hamısı. Hə? Dağılıb onların hamısı. Bilmirəm ki. Niyə Səkinə xanımı seçdin? Valla çox adamlar görmüşəm. Belə baxdım, xoşa gələn xanımdı ona görə. Bu kət yerində gedib yaşaya bilməyəcək, mən açığım deyirəm. Elə mən də pensiyalanam, əgər bu da pensiyası alab yaxşı olar, üstə qoyub dolanarıq da. Səkinən hələ təqaüd yaşı çatmayıbdı. İndi bitəri yaşayarıq da, nətər olar olar. Zahar müəllim, bir söz deyim, ajın tutmasın. Yalvarana yalvarmaq lazımdır da mən... O heç nə demir. O heç nə demədi ki, hələ bir qoya fikrinə olacaq. Ha, yəni ki, deyirəm ki, mən belə xəsiyyətdəyəm da, məsələ da... Nə deyim? Hələ qoy bir mal, görəyim. Mal yox, qoyun yox, cücə yox. Bir göz otaqdır. O silsin, məsələ, Firavqanı yusun mən silərə. O yusun, o əskini yusun. Yəni, bəs ailə qursan iki göz eləyərlərmi, yoxsa eləməzlər? Hələlik yox. Hələlik yox. Hələ ki, bir gözün var. Hələlik bir gözdür, indi... Neçə yaşın var sənin? Mənim 62. 62. 60 dolanam da, 62 yaşım var. Yəqin ki, bu təqayüd məhdudiyyə, fiziki məhdudiyyətə görə bilir. Mən ikinci qrup əlləm, Milli Münaqişə Cəminində əlil olmuşam orada, Xocalıda. Aydındır. Səkinə xanım. Suallarınız var mı? Əgər razıdır, razıdır, razıdır. Qoy görək də bir. Mən sizə bir söz deyimirəm. Gəlmişsiniz, xoş gəlmişsiniz. Ancaq ki, nə deyim sizə? Məncə, mənim sizin evinizə, pulunuza heç nə ehtiyacım yoxdur. O barədə danışmayaq, başqa şeydən danışaq. Bəlkə buna başqa bir xanım olsun, pensiya alan olsun da, ikisinin bir pensiyasından daha gözəl keçirsinlər. İncimə mən. Yox, nə deyirəm? Yan dedilər ki, pensiya alansan, sən ona görə. Yox, mən pensiya almıram. Hələ vaxtıma var. Mənim uşaqlığımdan bu günə qədər pensionerlərləndir. Mənim ki, pensionerlərləndir. Yolun açıq olsun. İnşallah sənə görə də biri olar. İnşallah yaxşı olar. Bu qapı hamı üçün açıqdır. Hər əndə öz qisməti var. Dərdini danışır, deyir. Bəli, mənim də öz dərdim var, sizin də öz dərdiniz var. Hər əmizin dərdimizə görə də biriləri yəqin ki, çıxar. Olar, olar. İnşallah yolunuz açıq olsun. Sağ olun. Amin, inşallah. Vilayət bəy yola davam eləmək istəyirmi tək özü? Hə? Davam eləmək istəyirsən mi ki, sənin üçün gələn qismətləri görəsən? Gərək mənim, məsələ, elə telefonum yoxdur ki, çək buraya evi, zadə şeyləm, bir çəkiliş qrupası gəlsin. Çəksin ki... Bugün çəkiliş qrupası sizə gedəcək. Ha, 10 milyon insan var. Nəcəl, məsələ, mənə eləsi lazım olar ki, məsələ, oğlu, qızı, məsələ, şeyləyən da... İmtina eləmiş. Bəli, imtina eləmiş. Tək insan. Hə? Tək insan olsun da. Tək insan, mənə tək insan lazımdır. Mənə tək insan lazımdır. Uşaqlı çoxdur, zahar məlum, uşağı mənləyirəm. Düzdür, hə? Dərdli insan dedin, yoxsa tək insan dedin? Tək. Tək insan. Tək bir insan lazımdır ki, sənlə, yəni uşağı sabah gəlir bir problem yaratmasın, nələrsə olmasın o evdə. Normaldır, yəni ki, tənha insanlar o qədərdir ki, bu həyatda. Düşünürəm ki, sənin də qismətin talihin çıxar. Məsələ, gəlinlə yola getmir, oğlunla yola getmir, qızınla yola getmir. Sən dərddə olsun da, belə deyək də. Sən dərddə olsun da. Ha, da, elə mən. Sən dərddə. Çox istədim səni, bilmirəm niyə. Çox. Amma mənə çox maraqlıdır ki, bəs o uşaqlar səni niyə axtarmayıb bu günə qədər? Zat vəziyyət dəyişib. Nə bilim.
Hadisələrin için bilmədiyimə görə çox danışmaq istəmirəm, çox irəli getmək istəmirəm. Düzdür. Amma bir valideyni axtarmamaq kimi bir şey niyə? Görəsən, bəlkə o oğlun öləndə, çünki o ildə ayrılmışsınız siz. Hə? Oğlun öldüyü il ayrılmışsınız ailənizdən. Bəlkə o ölüm hadisəsində nəyəsə günahlandırıblar və yaxud da ki... Prosta yoldaşımla ağız-ağıza çox gəldik. Uşağın hadisəsində? Hə. Niyə səni günahlandırırdı? Nə bilim. Mən onunla getməmişəm, olmamışam onunla. Səbəb nə idi də? Sizin mübahisə eləməyinizin səbəbi nə idi? Nə deyirdi? Qadın nə deyirdi? Yoldaşın nə deyirdi? Deyirdi ki, diqqətli olsaydın ölməzdi, qoymazdın gedərdi. Nə deyirdi? Nə da qoymazdın gedərdi. Onlar dağa gedirdi Taşkəsənə. 23 yaşı var, əskər gedib gəlib, mən onun qabanı kəsib saxlaya bilmərəm ki. Yəni günahlandırdı ki, sən icazə verməsəydin, o getməzdi və ölməzdi. Ya qadın elə qoydura ki, sən icazə veribsən, o da gedib. Hə, yəni sən icazə vermirsən ki, get, o da gedib, ölüb. Dünyasında gedib. Allah rəhmət eləsin. Allah bəs o birisi oğlanların niyə analarını seçdi? Zar, nəysə, aralaşdı, qutardıq da onun. Amma belə asandı mı qopmaq? Hə? Belə asandı mı qopmaq? Bəli. Doğrudan? Ürəyə ki, vururlar, ey nizanı. O ürəyə ki, nizan vuruldu, ondan sonra qısır. Oğlanların da mı sənə qarşı çıxdılar, nəsə dedilər? Yox, mənə görə yox. Mənə görə yox. Bəs ailə qurublar. Bəs niyə axtarmırlar? Bəli, ailə qurublar. Bəs səni niyə axtarmırlar? Nəyinə lazım? Evləri var, eşikləri var. Ağrı danışdırır onu. Ağrı, acı. Hələ də hirslisiz deyirsən onlara. Hələ də hirslisən onlara. Bilsin nəyə görə zarur. Əlil ata kimə lazımdır, onu demək istəyir. Amma belədir mi? Amma belə deyil axı. Hər övlad belə deyil. Yəni, oğul üçün mənə elə gəlir, ata, ana müqəddəs olmalıdır. Heç bilmirsən ki, nəvələrin var yoxdur. Nəvəli yoxdur. Ondan bir şey yoxdur. Bəli. Mikrofonu. Niyə biz bunu qocalar evinə verməyə bilər, getməmişsiniz? Bəlkə sizin ailənizi dağıtdılar. Gerek, gerek. Ola bilər mi belə bir şey? Ha? Bəlkə sizin ailənizi dağıtdılar. Ola bilər mi belə bir şey? Nə bilim, valla da artıq işdən ki, 12 ildir, 12 ildə 13-cü ilə keçib. Mən onlarla görüşmürəm, danışdırmıram. Cəhd edirlər mi, məsələn? Eşidirsən mi ki, oğlanların deyir ki, ata, bir gələk görüşək. Yox, vasitə... yox. Yox. Dönsələr bağışlayarsınız mı? Yox, indən sonra yox. Təzdən gördüm, bir elə zonumlardan mən keçdim, təzdən barışaram onlardan. Ata, bu məktubda məni nə təsirləndirdi əsasən? Ümumiyyətlə, Əhmədov vilayət Mərdanəli oğluna ona görə verilir ki, bu arayış o 2025-i 7-ci ay 2018-ci il tarixdən yaşayış yeri olmayan 18 yaşdan yuxarı şəxslər üçün sosial sığınacağa yerləşdirilsin. Yaşayış yeri olmayan. Yəni, bir atanın sığınacağa göndərilməsi nə qədər pis olursa olsun, yenə deyirəm. Onun oğlanları bəlkə məni qınayarlar, bəlkə deyərlər ki, bilmədiyin şeylər var. Sən övlad valideyn, valideyn övladdan qırıla bilər haradasa. Onu başa düşürəm. Hə, amma övlad... Rusiyada olmuşsunuz. Gedib gəlmişəm Rusiyaya, qıçama görə. Burada qıçamı kəsirdilər, hər il mən gedib gəlmişəm. Mənim qardaşım da orada yaşayır da, Rusiyada. O batan oğlunuza qarğış eləmişdiniz, deyir. Hə? O batan oğluna deyir, qarğış eləmişsən. Ha, elə çıxır da. Eləmişdin mi sən? Yox.
Ama bir insanın algısıyla, qarğışıyla insanın yaranı bölmesini məntiqsiz hesab edirəm. Atan qarğışı, anan qarğışı. Heç nə ata, nə ana, ümumiyyətlə, mənə heç maraqlı da deyil. Nə, bəzən deyirlər, filankəs falçaya getdi, sənə görə bunu eləməyə, filankəs bunu elədi, bəşməkəs bunu elədi. Deyirəm, siz Allah, qurban olum. O gedib falçaya verəcək ki, zahur yerə yıxılsın, gətsin o 2000 3000-ü versin, mən 3 dəfə dombalaq aşım. Valla da, istəmir mən yıxılam, məsələn, nəsə olsun, gəlsin versin, mən özüm eləyirəm, problem yoxdur, falçaya verməsin, heyf top. Pullar. Gətir mənə, mənə lazım deyirəm. Valla səndən ötürü. O zaman hər kəs öz yoluna davam eləyəcək. Aldım. Vilayət bəy də buradadır. Davul, siz zəhmət olmasa qalxardınız yuxarı. Vilayət bəy bura dəvət eləyək. Gəlsin. Vilayət kişi. Asif, Vasif, Ağasif. Övladlarınız. Övladlarınızın adı Asif, Vasif, Ağasif olur. 16 il Rusiyada olmuşsunuz. Nə qədər? 16 il. Yox. Necə? 16 ildən sonra sənədlərinizi düzəldib sizi Rusiyadan Azərbaycana gətirən kim idi? Mən elə bil ki, orada... Sizi Rusiyadan sənədlərinizi düzəldib Azərbaycana 16 ildən sonra gətirən kim idi? Orada mənə kağız istədilər, burada Xocalıdan olduğuma görə. 16 il qalmamışam orada. Nə qədər qalmışsınız? Elə bir 93-də getdim. Balnisada yatdım orada. 94-ün Elə bir 95-ə keçəndə gəldim. Hı-hı. Gəldim, uşaqlara sünnət sad elədim. Sonra qayıtdınız? Yox. Ondan sonra getmədim. 6 ay idi, 7 ay idi getmədim. Sonra getdiniz? Ondan sonra bir də getdim. Balaca bir də neçə ildən sonra qayıtdınız? Ondan sonra ürəkdən yatdım orada balnisada mən infarktdan. Neçə il qaldınız orada? 3 il. Çox. 3 il orada qalmışam. Ürəkdə bu da daqimit burdadır, hamısını gətmişəm elə işdən elə. Ondan sonra da gəldim. Getmədim. Sonra bir dəfə də getdim. Elə bil orada işlədim balaca qardaşımla. Neçə il? Neçə il? 2 il. Ondan sonra da maşınla gəldim buraya Azərbaycana. Ağasif gəlməmişdi dalınızca Rusiyaya? Yox. Onları mən aparmışam biraz. Onlar başqa cürə deyir amma. Həşə, onlar nə istəsən də bilər də. Mən açığını deyirəm də. Mən o vaxtı balaca qardaşım oradaydı. Ortancıl qardaşım da oradaydı. Böyük qardaşım da mən idim. Qaydacaq biz sizin mövzuya. Xanım gəlsin studiyamıza maskada. Zahar müəllim, ola bilər bir söz deyəm. Uşağı atası adından çağırırlar, yoxsa ana adından? Başa düşmürəm sualı. Uşağı... Məsələn, Zahar Lətifoğlu... Ay filan kəsin oğlu, yoxsa anasının adından çağırır, ay filan kəsin oğlu, qadının. Yəni, təbii ki, atasının adından. Bəli, onları anasının adından çağırırlar. Niyə? Mən nə bilmiyəm. Tamam, ya girməyək ora. Girməyək ora, rica edirəm. Girməyək. Boşanmısınız? Bəli. Ayrılmısınız? Bəli. Həyatınızı qurmaq istəyirsiniz? Bəli. Biz də keçmişinizlə bağlı daha dəqiq bilmək istəyirik bəzi şeylər ki, gələcək həyatınız o mani olmasın. Qadın alın, mən Xocalıda onları çıxartdım. Özüm qaldım orada, o qırğında, o zulümdə. O sizin borcunuzuydu, övladlarınızı oradan çıxartdınız. Əlimi, əyğimi, soyuq ala-ala, nə zulümlərlə, nə zillətlə mən oradan çıxdım. Aydın da o sizin... Oradan mən çıxmasam, kim idi gəlib mən oradan çıxardan? Xanımınız, keçmiş xanımınız danışmaq istəyir, olarmı qoşaq, yoxsa yox? Kimlə? Ümumiyyətlə bu barədə, dedikləriniz barəsində. Bilirsən nə var, ondan nə desən gözləmək olar, onu mən görmüşəm də artıq. Eşitməyimizi istəyirsən, yoxsa yox? Yox. Aydındır.
O zaman sən də onlara baskı eləmə ki, sabahlarım çıxıb gəlməsinlər ki, o səhv danışır, biz belə danışmaq istəyirik. Çünki siz onların haqqında danışırsınız, onu da tanıyanlar var və onlar da çıxıb nəsə deyəcəksin haqqınızda. İndi bilirsən nə var? Mən 12 ildir, 13 ildir artıq ayrılmışam onlardan. Getmirəm, gəlmirəm. Sən soruşdun, mən də deydim. Aydındır.